hamımızı inciden bir dönem yaşadık, pandemiye dönemi. İki günden sonra bir de gördüm internet yazdı ki seyyadı apardılar. Sonra təşviş gəlir və o panikaya düşürsən. Dedim darıxma yine, amma sağal, yine səni çağıracağım. Eğer bilsem ki, mənim ağrımı kəsən tablet oradadır, mən gidip oranı eşərəm. Bütün bunlar 11 Mart. Səhər saat 9:00-da Şənbə Bazar Rövşanə ilə. Hər dəfə məni görəndə ölə bilərəm.